Praga görüşünün bir məqamı da var idi. O bir qədər ümumi kontekstin kənarında qaldı. O da Ermənistan ərazisinə, bizim sərhədyanı bölgələrə Avropa müşahidəçi missiyasının göndərilməsi idi. Bu məsələ də çox geniş müzakirə edilmişdir və təkliflərdən biri o idi ki, o cümlədən Azərbaycan tərəfinə də bu missiya göndərilsin. Biz buna etiraz etdik. Ancaq Ermənistana bu missiyanın göndərilməsinə razılıq verdik. O vaxtda danışıldı və orada müzakirə zamanı müzakirə olundu ki, bu missiya qısa müddətli olacaq, 40 nəfərdən ibarət olacaq və cəmi 2 ay çəkəcək. Mən də bununla razılaşdım. Ancaq sonra nədənsə bu danışıq, yəni bu razılaşma pozuldu. Və bu əlbəttə ki, çox yəni məyus edici bir məqamdır. Çünki biz ciddi adamlarıq. Burada ciddi söhbətlər gedir. Biz nəyisə razılaşdırırıqsa, hətta şifahi olsa belə, biz buna əməl etməliyik. Necə ola bilər? Bir müddətdən sonra Avropa İttifaqının yüksək vəzifəli şəxsi demişdi ki, missiya uzadılacaq. Ondan sonra Fransanın Xarici İşlər Naziri demişdi ki, biz missiyanı uzadacağıq. Əlbəttə, biz dərhal hərəkətə keçdik və izahat tələb etdik. Bu nə məsələdir? Siz bunu necə uzadacaqsınız? Siz axı bu missiyanın göndərilməsini bizimlə razılaşdırmışsınız. Nə üçün? Çünki bu bizim sərhədimizin yanında olacaq. Necə ola bilər ki, bizimlə bu razılaşdırılmaz? Və dekabrın 19-unda bu missiyanın müddəti başa çatmalıydı, siz də getməliydiniz öz yerlərinizə. Yəni, bu bizi aldatmaq deməkdir. Biz bundan sonra sizinlə necə işləyək, necə müzakirə aparaq? Əgər siz bizi burada 2 ay keçmədən belə xırda məsələdə, yəni əslində o qədər də ciddi məsələ deyil, xırda məsələdə aldadırsınız. Ondan sonra nə etdilər? Ondan sonra rəsmən dekabrın 19-unda missiyanı, deməli, fəaliyyətini, deməli, dayandırdılar. Amma dekabrın 20-sində yeni missiya göndərdilər. Bu da manipulyasiyadır sadəcə olaraq. Və indi yeni missiyanın nümayəndələri Ermənistandadır. Orada yüksək vəzifəli şəxslərlə görüşlər keçirirlər. Və bizdə olan məlumata görə fevral ayında böyük heyətlə yenə də ora göndəriləcəklər. Yenə də bizimlə razılaşdırılmadı.